Volt'tan pizzadan burgerler geldi. Gribor istedi, istedi. Yazılıp delicious natural hamburger. Best burger in town. Şehirde en tatlı burger. Qaynar deyil. Üç. Demək olar ki, istiliyi almıyor. Və gec gətiriblər, yəni əli. Sultan Food'dur bu. Bir də ki, pizza. İtalyan pizzasıdır. Daha görə tatlı olacaq, yoxsa yox. Sonra nə var burada? Burger pis deyil. 5-dən 4 vermək olar. Dadı var. Yaxşı toyuq burgerdir. Sifarişi bu burgerlər pulsuz gəlir. Bu pizzanın kampaniyada pizzanı sifariş edəndə burgeri pulsuz verirlər. Yaxşıdır. Görək pizza necədir. Pizzanın dadına. Nə olurdu pizza, elə bir ki kalan kalbasa dadı var. Görəyim. Pis deyil. Yaxşıdır, 3.5, 5-dən vermiyorlar. Ümumi rəqəm 4 vermək olar 5-də, amma biraz lot gec gətirib. Yəni ki, demək olar ki, soyuyub. 2-3 dəqiqə tam soyuyacaq. İstiliyi qalmayıb.